Bu günləri biz Ağdam rayonunun Baharlı qəsəbəsində yaşayan Ədilzadə Ruslan Vidadi oğlunun problemlərini sizə bildirəcəyik. Yenə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəhbər vəzifədə işləyən şəxslərinin günahı ucbatından bax gördüyünüz bu qardaş pensiya ala bilmir. Daha doğrusu pensiyasını alıb noyabr ayından bəri qardaşın pensiyasını kəsiblər. Dekabr, yanvar, artıq fevral ayı 3 aydır ki bax belə bir xəstə vəziyyətdə olan 17 yaşlı adamdır. Diagnozu nədir bunun? Diagnozu glukogen depo xəstəsidir. Glukogen depo xəstəsidir. Qaraciyər. Qaraciyər xəstəliyidir. Yəni buna müalicəsi yoxdur. Müalicəsi yoxdur. Bəs 3 aydır ki Bəs 3 aydır ki, bunu niyə pensiyasını vermirlər? Nə bilim oğlum, sənətləri baxı gördüyün sənətləri, başqa hamısını gördüm. Dedilər get Bakıdan al, gətir, almırsan. Bakıdan da bütün kağızdan almışsın. İndi qarınların dərdi nədir? Narahatlıqlar nədir? Canlarına azar nədir? Niyə vermirsiniz bu yetimin haqqını? Niyə vermirsən bu uşağın pensiyasını? Mən əvvəldən demişəm, havaydan kimisə gözünə girmək döntərin. Necə deyim, kimisə yanında özünüzü yaxşı eləməkdən ötənin xalqı bax bu vəziyyətə qoyursunuz. Ölkə prezidentinin çağırışlarını qulaq ardına vırırsınız siz, cənab Sahil Babayev. Niyə vermirsən bu uşağın? Bu 17 yaşlı adamın, ömürlük xəstə olan bir adamı niyə pensiyasını vermirsiniz? Niyə incidirsiniz? Niyə narahatçılıq yaşadırsınız bu ailəyə? Səbəbi nədir? Bax bu adam düzəlməyəcəksə, bax bunu niyə imtina verdirtirsən? Baxdır bu sənədə, bax bunlara. Bax, bunların hamısı puldur. Cəmaat gedir Bakıdan zülümlərlə bunları alır, gətirir, yemir, içmir. Bax, bu vəziyyətdə. Bax, bu adama niyə 3 aydır ki, cavab vermirsiniz ki, qəsdən 3 ayını bunun yeməkdən ötəri. Mən əvvəl gündən demişəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəxsən, məqsədli şəkildə, qərəzli şəkildə, bilərəkdən, ünvanlı sosial yardımla, əlinin təyin olunması ilə bağlı, bax, bu iki məsələdə cəmaatı incidir. Cəmaata düşən haqqı vermir, qəsdən eləyir, bilərəkdən eləyir, xoşu gəlir. Hamı, o kimlərsə yanında gözünü xoş getməkdən ötərin bunları eləyir. Niyə vermirsən bunu, bu düzələcək? 3 aydır bunu niyə haqqı vermirsən? Sabah indi mən bu videomdan sonra sən onu düzəldəsən, onda da bunu 3 ayı yiyəsən. Niyə yeməlisən sən bunu 3 ayını? Kim getmişsiniz Ağdamın xəstəxanasına bura, bura sənədir? Getdim bura, mən Reyhan Həkim deyir ki, get bunu apar Bakıya. Aha. Başdan bizə sənət gətir. Bu atışma devrədə. Müharibə vaxtı. Oktyabr ayında. Mən də bunu apardım. Yəni burada Mehriban xanımın burada mənə məktubu da gəlmişdi. Bax, qolunu səsləndirin bir dəqiqə. Bax, bunu alıb oxuya bilərsiniz. Bax, bu məktubun birbaşa göndərişi ilə. Yəni oradan çağırırlar. İndi özümüz də orada baxasız görəsiniz. Göndərdilər bizi Respublika Endokrinoloji Mərkəzinə. Yəni burada da yazılıb. Mən apardım, mənim uşağımı Respublika Endokrinoloji Mərkəzi qəbul eləmədi. Nə dedi? Dedi, bu uşaq bizim xəstə deyil, sahə həkim nömrəsi verir ki, sən o həkim əlaqə sağla. Bax, bu ICMET-də işləyən, mən video indi müraciətdir, mən onlara öz dərin təşəkkürümü bildirəcəm, deyə burada var. Deməli, orada Elşən həkim, Tağyev Elşən, bir də rəqsanə həkim var. Bax, bu fibroskopun orada onlar elədi. Bax, onlar... Mənə orada elə bir hürmət elədilər ki, eşkəsin qardaş-qardaşı ol eləməz. Özəl klinik olsa da hamısını köpür elədilər. Hamısını. Deyədi, səni uşağın bu vəziyyətlərdir, səni bu atışma devri gətirirlər, göndərirlər. Səni qanunu, bax bu məktubla, səni orada müraciətinə baxılmalıdır, bu uşağın müalicə olunmalıdır, analiz olunmalıdır, yoxlanmalıdır. Amma çox təsir olur ki, səni göndərir bura. Bax, bunların hamısını Allah olsun, bax, bunlar hesabladı. 700 manatlıq elə bilə həkimlər mənim cümə pul qoydu. Bunun hamısını onlar təmənnəsiz elədi. Dava dərmanını da aldılar. Yəni, pul verdim, vermentası aşağı qiymətlə. Aldım, gətdim, verdim həkimə. Hələ kompüter işləmir, internet yoxdur, vuracaq. Deməli, dekabrində çağırdı ki, sən şu anda epilepsiya xəstəsi olub. Gətir, mətənət həkimini sənətin yazsın. Yəni, mən də orada həkimə, Mircalar həkimə göndərdim sənətləri. Bax, bu sənəti. Mircalar həkim bax bu sənətə baxdı, dedi ki, apar bax bu glukogen yığılması xəstəliyinə uyğundur. Diagnoz, glukogen yığılması xəstəliyinə uyğundur. Daha çox 111 tipinə oxşuyur. Dedi, sən bunu apar soxu həkimin gözünə, VTV-in gözünə ki, bu malicə olunan xəstəlik deyil. Bu uşağın pensiyası verilməlidir. Siz soxdunuz o VTV-in gözünə? Gətdim, soxdum hemen baba Reyhan həkimin gözünə. Yox, Reyhan həkim yox, VTV ayrıdır. Yox, Reyhan həkim deyir ki, biz buracaq. Yəni VTV yoxlanacaq, biz bağlarız.
Mən apardım, mətənət həkim 3-4 cümlə yazdı. Epilepsiya xəstəsidir, planlı, planlı. Təzdən mənə deyirlər ki, respublikası kəmsiya var rayonunda. Uşağa gəldi kəmsiya olsun. Apardım Elxan həkim, birdən bir həkim oturmuşdur. Bir də bu uşağın sənətini orada vuran Gülbəniz xanım. Kompüterdə vuran odur. Uşağa saldım, orada uşağa baxdım, onun sənətlərinə baxdım. Neçə yaşı o dedim ki, bu mola 17-yə keçir. Ha dedi, heç olmaz, bununla boy bu xana var. Dedim ki, bunun yaşı budur. Onlar da o sənəti yazdı bunu və şimdi mən yəni burada günah bilmirəm bunlarda. Əsas günah Bakıdadır. Nazirlikdə. Nazirliyin o tibbi sosial ekspert komissiyası. O sizi incidir. Hə, incidir mənim. Banditdirlər də, insanları incidirlər. Xəstələrə vermirlər əlilliyi. Ağır xəstəni yuvarlar, yuvarlar öləndən sonra məktub gəlir ki, bəs şeydir, sağ pensiya düşür. Adam öləndən sonra. Yüzlərlə mən siyah göndərərəm. Mən 100 dəfə demişəm, Əmir Rahim Sosial Müdafiəsi Naziri, cənab Salih Babayev, mənim sənə qərəzim yoxdur. Problemi həll edeyim, vətəndaşları incidilməsin, haqsızlıq edilməsin.